Musa müəllimdən keçən dəfə xahiş elədim ki, desin görə indi üçüncü qrup əlil almaq üçün vətəndaş əmək qabiliyyətini neçə faiz itirməlidir hal-hazırda? Yəni bu bəlli olsa, tutaq ki, ikinci qrup almaq üçün neçə faiz itirməlidir, birinci qrup almaq üçün neçə faiz itirməlidir? Və bu bilər. İkincisi, mən normativ hüquq haqlar haqqında qanuna istinad edərək dedim ki, maliyyə əsaslandırılması təqdim olmalıdır. Bu barədə də Əli müəllim qeyd elədi. Bizə arayış verilməlidir ki, yeni qanunun qəbulu ilə bu xərclər artacaq yoxsa azalacaq. Hörmətli Musa müəllim deyir ki, keçən dəfə birinci oxunuşda dedi ki, bəlkə də əlilliyə görə pensiya alanların sayı artacaq. Bu gün də dedi ki, ola bilsin artacaq. Mən də deyirəm ki, bəlkə də azalacaq, ola bilsin ki, azalacaq. Yəni bu bəlkə ilə ola bilsinlə axı məsələ olmur. Bizə bu sahəyə cavabdeh olan müvafiq nazirlik arayış təqdim eləməli idi və ilkin hesablamalar aparılmalı idi. Və deputatlar bilməli idilər ki, yəni bu qanuna səs verəcəklər, sonra gedəcəklər öz həmin o pensiya alan seçicilərin qabağına əlilliyə görə. Onlar yapışacaqlar onların yaxasından ki, siz hansı qanuna səs vermisiniz, niyə vermisiniz bu qanuna səs? Bunun bizə bir arayışı təqdim olunmalı idi ki, real vəziyyət nədən ibarət olacaq? Və biz də bilməli idik ki, səs verəndə nəyə səs veririk. Ona görə də əgər doğrudan da bu qanun o zaman mütərəqq olardı ki, söylədiyim kimi, məsələn 30% əgər əmək qabiliyyətini itiribsə, o nə qədər pensiya alırsa 40% itirən ondan çox alsın, 50% itirən ondan çox alsın. Amma biz görürük ki, yox, belə deyil. Yəni qanundan bu çıxır ki, 31%-dən 60%-ə qədər alan eyni pensiya alacaq. Tutaq ki, 61-dən 80-ə qədər eyni alacaq, 80-dən 100-ə qədər, yəni 100 də ölüm deməkdir. Ona görə də elə bu qanun da əslində, bax, buradan da o çıxır ki, deməli, biz sağlamlığın itirilməsinə görə yox, əslində əmək qabiliyyətinin itirilməsinə görə veririk. Əmək qabiliyyətini, dedim ki, 100% insan itirib, amma yaşaya bilər və o da pensiya ala bilər.